Ağdamda beş otaqlı ev əşyələri ilə birlikdə yanıb, hadisə rayonun Qara Dağlı kəndində qeydə alınıb. Kənd sakini Həmidov Əmin Səlahəddin oğluna məxsus beş otaqlı evi yanıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Ağdam rayonu yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın söndürülüb. Yanğın nəticəsində ev içindəki əşyalarla birlikdə yanıb, faktla bağlı araşdırma aparılır.